Salam, mən Arzu Yaşar Qızım. Sınav 5'in izahı ilə devam edək. Deməli, kökləri birinci sual, birinci test kökləri mənfi 4 ve 3 olan kvadrat tənliyi göstərin. Riyət çəkiliminde deyilirdi ki, deməli, kökler hasılı, yəni mənfi 4 vurulsun 3, mənfi 12 bizə verir sərbəst həddi. Yəni gördüyümüz kimi mənfi 12 olmalıdır. Bu hissədə problem yoxdur. Daha sonra köklər cəmi isə köklər cəminin əksi bizə verməlidir ikinci həddi. Yəni kvadrat tənliyimiz olmalıdır. Mənfi 1 olduğu üçün müsbət olur, digəri isə mənfi olur. Mənfi 1'in əksi müsbətdir. Düzdür, yəni müsbət 1'dir. 1 de yazılmır, ona göre de x kvadrat üstü gəl, x çıx 12 şeklinde bir tənliyə alınmalıydı. Bu da bize verir B variantını. Keçdik ikinci suala. Deməli, gəlin bunları alt-alta yazaq. AB 8 çıxılsın AB. Bizə verir 320. 3'ü. İndi baxaq. 8'dən neçə çıxsam 3 edər. Alt alta yazanda daha rahat olur. Deməli bu bizə verir. B bizə verir. 5. Deməli 8'dən 5 çıxsaq 3. Buraya yazdıq 5. İndi 5'dən neçə çıxsaq 2 olur. 3. A da bizə verir. 3. Yəni misalımız 358 çıx 35 şəklindədir. A 3, B 5. Bunların cəmi bizə verir 8. Yani ikinci sualımız oldu D variantı. Üçüncü sual AB parçası üzerinde bir parça çekek. Mesela çün bu A, bu da B parçasıdır. Ve burada CD Y nöqteleri C, D ve Y nöqteleri qeyd olmuştur. Alınan parçalardan neçesinin uzunluğu AB'den küçüktür. Demeli, ümumilikte AB'den kiçiktir. Bir şey yadınızda saxlayın ki, parça üzerinde ve parçanın üzerinde nöqteler verilir. Cəmi burada 1, 2, 3, 4, 5 parça var. Parçalan sayının tapılma düsturu var. N vurulsun N minus 1 böl 2. Düzdür. Yani 5'i vursaydı 4'e, 5 nöqtədə axı. 5'i vursaydı 4'e 20, 22'ye bölsəydik 10. 10 dənə parça var. Bunun biri ilə AB'nin özüdür. Bu bizden soruşur ki, AB'den kiçik olsun. Yəni ondan birini çıxıram, cevap 9. Bu şifahi tapma üsulu. Veya yazası olsaydı, mesela AC, AD, AY. Daha sonra CD, SY, SB. Daha sonra DY, CD, SD, SY, aha, bir de SB yazdık. DY, DB ve YB. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Oldu 9. Yani ben niye birinci evvelki üslu verdim? Çünkü o gözümüzden nasıl kaçar, itirer, ona göre bu şekilde. Yani ümumi bizden sorursaydı ki AB parçası üzerinde bu nöqteler qeyd olunub. Cəmi neçə parça alınıb? Cevap 10 idi. Ama burada soruşur ki AB'den kiçiktir. Yani özünden kiçikleri soruşduğuna göre bir özünü götürmürük. AB parçasını orada hesaplamırıq. Ona göre de cevap olur 9. Yani A variantı. Sonra geçek növbəti. Dördüncü suala. Beraber tərəfli üç bucağın orta xəttinin uzunluğu gəmidən beraber tərəfli üç bucaq çəkək. Yani biraz şəkillər səliqəsiz ola bilər. Üzr hesab edin. Bu da bir dənə orta xətt çəkdik. Deməli, beraber tərəfli üç bucaq, yəni bütün tərəfləri bərabərdir. Beraber tərəfli üç bucağın bütün bucaqları 180 bölü 60 dərəcədir. Yəni bir daxili bucağı 60'dır, bir xarici bucağı 120 dərəcədir. Daha sonra 3 simmetri oxu var. Bunlar ümumi bir təkrar getdik. Orta xətt 3-dürsə, deməli bura olur 6. Bu 6-dırsa digər tərəflər də 6-dır və perimetr olur 6 üstə gəl 6 üstə gəl 6. Yəni 18.
Keşte 5 yay ve orada 41 santim olan düz bucaklı üç bucağın kat edilenden biri 9 santim olarsa, deməli hipotenuz 41'dir, bu 9'du, digeri ipiz. Yine de deməli biz kat edilen Pifagor teoreminden kömək alırıq. Deməli 9'un kvadratı da gəlir, x'in kvadratı bərabərdir 41'in kvadratı, x kvadratı da bərabərdir 41'in kvadratı çıx 9'un kvadratı. Sınav 4'te de demiştim ki, 41'in kvadratını hesaplamakla vaxt itirmek istemirsinizsə, bunu A kvadratı çıx B kvadratı kimi, yəni A çıx B, A üstə gəl B şəklində de hesaplayabilirsiniz. Yəni 41 çıx 9 vurulsun, 41 üstə gəl 9. Biz de bilirik ki, 41'den 9 çıxsaq, bu bize verir 32'ni. 41'in üstə de 9, bu bize verir 50 ve 32'ni de 50'ye vurmak çok asandır. 1600. Yani x kvadratı 1600 ise x olur 40. D variantı. Elbette ki 41'in kvadratını tapıp, yani 1681'den de 81 çıksa yeni de cevap 1600 olardı. Geldi 16. suala. Diyor ki taneyin köklerinden biri 5 olarsa p'ni tap. P'ni. Bilirik ki kökləri hasili, yəni x1 vur x2 bizə verməlidir mənfi 10. Yəni 5-i vursam x2-yə mənfi 10 edir. Mənfi 10-u da 5-ə bölsəm mənfi 2. P isə bizim köklər cəminin əksidir. Yəni 5-in üzərinə mənfi 2 gəlsəm, burada toplama işarəsi olsa da işarələr fərqli olduqda fərqi tapırıq. Yəni biri müsbət, biri mənfidir. Bu 3-dür. Deməli, qarşıda onsuz da mənfi yazı belə P olur 3. Yəni B variantı. Gəldik 7-ci suala. 7-ci sualda rəhləmiş istə. Mən buna aid keçən dəfə də bir tapşırıqda dedim. Əgər şəkillərlə işləmək sizə çətin gəlirsə, özünüzdən bir kiçik çoxluq qurun. Məsəl üçün deyirəm, bu hissə olsun, bura yazaq 1, bura yazıram 2, 3, 4, 5, 6, 7. Bak, belə bir çoxluq qurdum. Yəni A çoxluğunun elementləri hansı oldu? 1, 2, 3, 5. Düzdür mü? B çoxluğunun elementləri oldu? 1, 2, 4, 6. C çoxluğu da 1, 5, 6, 7. Bizdə indi rəhlənmiş hissədə nə qalıb? 5, 6, 7 qalıb. Düzdür. Gəlin cavabları tapaq görək. Hansında cavab 5, 6, 7 qalıb? Aynən B-ni kəsişdirsəm, həm A'da, həm B'de olan 1'di, 2'di. Düzdüm. 1, 2. Ve bundan çıksak S'nin elementleri, yani 1, 5, 6, 7'den 1'i çıksak burada kalır 2. Deməli burada 2 kalır. Bu bizim cevabımız değil. Keçirəm B variantını yoxlayıram. S çoxluğundan, yani 1, 5, 6, 7'den çıxıram A ve B'nin kəsişməsi. A ve B'nin kəsişməsi de nədir? 1'le 2. Yəni 1-i çıxsaq qalır 5, 6, 7 ilə biz də 5, 6, 7 cavab axtarırıq. Düzgün cavab B variantı. Yəni şəkil sizə çətin gəlirsə, bu şəkildə özünüzdən. Bax görürsünüz mən bura özümdən ədədlər, rəqəmlər yazdım və çoxluq aldım. Bir dənə baxıram ki, rəhli hissədə nə var? 5, 6, 7. Hesablayın, görün hansında cavab 5, 6, 7 alınır. Yəni ən azından. Çünki bu üsulu mən öz şagirdlərimə vermişəm. Yəni çox rahat təhlil eləyə bilirlər. 8-ci sualda nə deyir? Deyir ki, sxemə əsasən A-nın mümkün qiymətlər cəmi. Deməli, bu düzgün kəsirdir. Düzgün kəsir odur ki, A 4-dən böyükdür. Yəni bu 5-də 4, 6-da 4, 7-də 4, 8-də 4 bu şəkildə davam edir. Bu isə düzgün olmayan kəsir o deməkdir ki, yəni bu ola bilər 1-də 8, bu ola bilər 2-də 8, 3-də 8, 4-də 8. 5'de 8, 6'da 8, 7'de 8 ve 8'de 8. Başa düştünüz. Ama burada diyor ki A 4'ten büyük olmalı. Yani 5, 6, 7, 8, 9, 10 bu şekilde devam eder. İndi bize lazımdı ki hem burada hem burada şart ödemeyi için. Mesela 5 hem burada hem burada ödemeyi için. Demeli 5 olabilir. 6 olabilir. 7 olabilir. Ve 8 olabilir. Yani 5, 6, 7, 8 şartı her ikisinde. Yani 5'de 4, 6'da 4, 7'de 4, 8'de 4 düzgündür.
5'te 8, 6'da 8, 7'de 8, 8'de 8 düzgün olmayan. Bunlar da olur 11, 18, 26. Yani C varyantı. Geldik 9. teste. Diyor ki A böl B 2 böl 3. 2 böl 3. Yani A'ya veririm 2K, B'ye veririm 3K, cem'e de 7'ye beraberdi. Tenliği halledik. 5K beraberdi 7. 7'yi de 5'e bölsen bu bize verir. 1 tam onda 4. 1 tam onda 4. Şimdi yerine koyacağım. A 2K'dı. Yani 2 tam onda 8. B'den 3 kaldı. Yani 3 vur 1 onda 2. Bu da 4 tam onda 2. Düz değil mi? Ve bizden B çık A fərqini istəyirsə 4 onda 2'den de 2 tam onda 8'i çıxaram. Cevap olacak 1 tam onda 4. Yani A variantı. Sonra 10. teste baxaq. Deməli vurma olduğu üçün bunları birləşdirirəm. Yəni 10 üstə gəl kök atda 10. 10 çıxılsın kök atda 10 və vurulsun 10. Bu ikisi bizi A üstə gəl B açıq B. Hansı müxtəsər vurma düsturunu xatırladır? A üstə gəl B açıq B bizə xatırladır. A kvadratı çıx B-nin kvadratı. Yəni 10'un kvadratı 100. Çıxılsın kök hatta 10'un kvadratı da mənə verir. Elə kök hatta var. Kök hatta 10'un kvadratı bizə verir. 10. Düz değil mi? Kenarda da bir tane 10'umuz var. 100'den 10 çıksam 90. 90'ı 10'a vursam 900. 900'den de kök çıxır. 30. Yani B variantı. Burada soruşur bizden ki tenliğin kökler hasılı bilir ki tenliğin kökleri hasılını tapın deyir. X kvadratı çıx 7x üstə gəl 14 çıx 2. 2 müsbət daxil. Digər tərəfə keçirdik. Kvadrat tənlik şəklində saldıq. X kvadrat çıx 7x üstə gəl 12 olur. Tənliğin kökler hasılı da bizə verir müsbət 12. Bax burada diqqətli olun. Çünkü variantlarda imtahanda 14 variantı da olur. 14. Uşaqlar diqqətsizliyidir. Burada 2 olduğunu görmür. Elə cavabı 14 götürür. Bak belə testler yani sırf sadə tapşırıqdır. Sadə de diqqətsizlikdən bal itirə bilərsiniz bu cür testlerde. Aşağıdakilardan hansı enin bütün natural qiymətlərində tək bunun ən rahat başı, rahat yolu. Eni bir de ver yoxla, iki de ver yoxla. Yani tek de ver, cüt de ver. A variantını yoxluyuram. 2 vurulsun 1'in kvadratı. İşte gel 2, bu bize verir 4. Deməli cüt alındı. Heç 2'ni yoxlamıram. Bu tek istəyir. A getdi. İndi B variantında n kvadratı üstə gəl 1. Yəni 1'in kvadratı üstə gəl 1, 2. Bu da tək istəyir. Ona görə 2'ni yoxlamıram. C'ni yoxlayıram. 2 vurulsun 1'in kvadratı üstə gəl 1, 3. Bu alındı. İndi 2'ni de yoxlayaq. 2 vurulsun 2'nin kvadratı 4 üstə gəl 1, 9. Hər ikisi təkdir. Deməli düzgün cavab 12'de C. 13 qonşu bucaqlardan biri digərindən 4 dəfə böyükdür. Yəni biri x-dir, biri 4x-dir. Qonşu bucaqların cəmi də 180. X üstə gəl 4x 180-dirsə, 5x, yəni burada 1 var, 1 də yazılmır. 5x 180, 180-də 5-ə bölürəm 36. Deməli kiçiyimiz 36-dır. Böyüyü soruşsaydı 36'yı 4-ə vurardım 144. Hətta sizdən bu bucaqların fərqini də soruşa bilər. Yəni şərti diqqətlə oxu. Oyun. Geldi 14'e düz bucaklı üç bucakta. Düz bucaklı üç bucakta. Hipotenuza çekilmiş. Medianla hipotenuzun cem 60 santim. Deməli düz bucaklı üç bucakta bu bizim olsun median. Medianla hipoten. Aha. Deməli düz bucaklı üç bucakta hipotenuza çekilmiş medianla hipotenuzun cəmi 60 santimdir. Hipotenuzun uzunluğunu tapın. Uşaqlar, bax, keçen dəfə sınaqlarda da izah elədim ətraflı. Demişdim ki, düz bucaklı üç bucakta hipotenuza çekilmiş median hipotenuzun yarısına bərabərdir. Yəni bu x-dırsa, median x-dırsa, hipotenuz 2x-dır. Bu şekilde yazım, yarı bölür yox. Yəni, bax, aslında median hipotenuzu yarı bölür. Düzdür. Yani hipotenuz 2x'da median
1x. Bunların da cəmi bizə verir 60. 3x 60'dırsa 60'ı da 3'e bölürük 20. İndi baxın, variant 20 var cevabı ola bilərdi. Bu bizdən hipotenuzu soruşur. Mən də yuxarıda yazmışam, ama hipotenuz 2x'dir. Yəni 20'yi de 2'ye vururam. Cevab olur 40. 14. testimiz C variantı. Bərabər yanlı üç bucağın perimetri 32 santim, yan tərəfi 10. Deməli, yan tərəf bu 10'dursa, bu da 10'dur. Düzdür mü? Deməli, əvvəlcə biz tapmalıyıq oturacağı. Yəni, bura verdim x. 10 üstə gəl, 10 üstə gəl. X bərabərdir 32. 20 üstə gəl, x 32'dirsə, 32'dən 20 çıxdım, 12. Bura 12'dir. Oturacağı çəkilmiş hündürlük deyirsə, biz bilirik ki, bərabər yanlış bucaqda oturacağı çəkilmiş hündürlük həm tənbələndir, həm mediandır. Bu 12'dir. Deməli, burada düşür 6, burada düşür 6. Bizdən hündürlüyü soruşur. Yəni H. Bu üç bucaqda Pifaqor tətbiq edirik. Yəni H kvadrat üstə gəl 6'nın kvadratı bərabərdir 10'un kvadratı. 100'dən çıxıram 36'nı. Bu da olur 64. 64 de neyin kvadratıdır? 8'in. 15 B variantı. 16. sualda ne deyir? Deyir AB kiregenli ədəddir. Biz bilirik ki, kiregenli ədədlərin yazılışı necə olur? 10A üstə gəl B. Niyə? B təklikdir, A onluqdur. Düzdür mü? 10, onluğu 10'a vururuq, təklikdə 1'ə vururuq özü. Deyir bu bərabərdir. 3A üstə gəl 4B. A'ları bir tərəfə yıxsaq, B'ləri də bir tərəfə. Yəni 10A çıx 3A, 4B çıx B. Buradan alınır ki, 7A bərabərdir 3 B'ye. Çarpaz götürsək A 3'tü, B de 7'dir. Bakın A 3'tü, B de 7'dir. Bizden AB hasilini soruşur. 3 kuru 7, 21. Yani D variantı. Geldi 17. A çoxluğunun elementleri 24'ün, B çoxluğunun elementleri 36'nın bölenlerdir. Yani 24'e bölünen ədədlər 1. 2, 3, 4, 4'e bölürük 6, 3'e bölürük 8, 2'ye bölürük 12, 1'e bölürük 24. B ise 36'nın bölenleri. Deməli 1, 2, 3, 4, 6, 4'e bölürük 9, 3'e bölürük 10, 2, 2'ye bölürük 18, 1'e bölürük 36. Bizde daha diagramı ise yani rehlenmiş ise de ikisinin kesişmesidir. Yani her ikisinde olanları soruşur. 1'di, 2'di, 3'tü, 4'tü, 6'dı. Daha sonra 12'di. 1, 2, 3, 4, 6, 12. 1, 2, 3, 4, 6, 12. Yani 1, 2, 3, 4, 5, 6. Elementlerin sayı oldu. C variantı 6. 3'te 2 hissesiyle 4'te 1 hissesinin farkı. Fark değilse evvelce 3'te 2 x'dan 4'te 1x'ı çıxıram. Bu ortak məxrəc ikisine 12 gedər. Düzdür mü? 12 olmağı üçün bunun sürət və məxrəcini 4'e vurmalıyam. Bu 8x olur. Bunun isə sürət və məxrəcini 3'e vurmalıyam. Bu da 3x olur. Olur 12'de 5x. Yəni 12'de 5 isə 60 olan ədəd kimi də düşünə bilərsiniz. Veya o zaman ne edirik? 60'ı 5'e bölüb 12'ye vururuz. Düzdür mü? 144. Veya 12'de 5x 60'dırsa 60'ın altına bir yazıp çarpaz da vurabilirsiniz. 5x beraber de 12 vur 60. 5x beraber de 720'ye. 720'yi de bölürem 5'e. Bu bize verir 144. Her ikisiyle düzgün cevap alınır. Yani cevap B variantı. Sonra geldi 19'a. Tənliyin köklər cəmi də bilirik ki, burası sıfırdır. Düzdür mü? Tənliyin köklər cəmi də, deməli, ikinci həddin əksinə bərabərdir. Əksi, yəni bu da mənfi 7'dirsə biz bunu götürürük. Müsbət 7. Ama köklər hasili 5'dir. Da onun mənfi müsbəti olmur. Köklər hasili 5'dir olduğu kimi. Köklər cəmi isə deməli əksə bərabər olduğu üçün mənfi 7 yox. Müsbət 7 götürürük. 20. sual 3 ve 5 ədədləri ilə düz mütənasib hissələrə bölünürsə, birinə 3K, birinə 5K yazıb tənlik qururuq. Yəni 3K ve 5K 8K, 8K 640-ı 648-ə bölürük 80. Sonra isə aparıb yerinə yazırıq. 3K'nı da tapırıq, 5K'nı da tapırıq. 3'ü de 80'ə vururuq, 5'i de 80'ə vururuq. Bu da olur 240 ve
400. Yani D variantı. 21. suala baxaq. İfadəni sadələşdirin deyir. Kök hattı 40'ı yazarım. 4 vur 10. Buradan kök çıxır. 2 kök hattı 10. Kök hattı 64'ü yazarım. 6 tam onda 4'ü yazarım. 64. Deməli 0 tam %64 vurulsun 10. Niyə? 0 tam %64'ü ona vuranda yenidən 6 tam onda 4 edir axı. Düzdür. Buradan kök çıxır 0 onda 8, kök hattı 10. 0 onda 4'ü de yazarım 0 tam %4 vurur. Buradan da kök çıxır 0 tam onda 2, kök hattı 10. İndi çıxaq. Yəni 2 kök hattı 2 kök hattı 10 çıxılsın. 0 tam onda 8 kök hattı 10 çıxılsın. 0 tam onda 2 kök hattı 10. Yəni bir kök hattı 10'ları ilə düşünün ki, ortaq vuruq çıxartmışsınız da. 2'dən 0 onda 8 çıxsam 1 onda 2, 1 onda 2'den de 0 onda 2 çıxsam 1. 1 kök hattı 10, biz de bilirik ki 1 qarşıda yazılmır, elə cavab olur B variantı. Və burada diqqətli olun. 6 onda 4 görün necə yazdım? 0 %64 vurun. 0 onda 4'ü necə yazdım? 0 %4 vurun. Əslində cavablarda 10 olmağı sizə bir ipucu idi. Diğer uzunluğu 30 santim olan AB parçası üzerinde S noktası qeyd olunur. Bu bizim AB parçamızdır. Burada da bir S noktası var. AC bölü CB 2 bölü 3 nisbətindədirsə, deməli, yəni bu 2K'dır, bu da 3K'dır. K mütənasibliyi əmsalı bərabərdir. 30. 5K 30'dursa 30'u da 5'e bölürəm. 6. 30 bölü 5, 6. Yerine yazsak 2K. Yani bura 2K'da 2 vur 6, 12. Bura 3K'da 3 vur 6, 18. İndi bize deyir ki, AC parçasının orta nöqtəsindən, 12 desə orta nöqtəsi neçədir burada? Yani burada 6'dır, burada 6'dır. Düzdür mü? B nöqtəsinə qədər, yani bak buradan bura qədər olan məsafəni soruşur. Bak bura, yani bura 6, burada 18. 6 ve 18 toplayaram. Cevap olar 24. Yani B variantı. 23. sual. Çok rahat sualdır. Üç bucağın daxil bucaqlarının cəmi neçədir? 180. 80 üstə gəl 70 üstə gəl 2 180. 180'den de 150 çıxaram. 30. Yani D variantı. Gəldi 24. testdən. Bərabər tərəfli üç bucaqdır. Burada bir dənə hündürlük verilibdir. Biz bilirik ki, bu x'dirsə, bu da x'dir. O zaman bura 2x'dir, bura da 2x'dir. Düzdür mü? Niyə? Çünki bərabər tərəfli üç bucağın bütün tərəflər bərabərdir mi? Bərabər yanlı üç bucaq kimi də düşünsəydiniz bunu, deməli, bu hündürlük həm median olardı, həm tənbölən olardı, həm median, həm tənbölən, həm hündürlük olardı. Ona görə də biz burada nə elədik? Buranı x, buranı 2x götürdük. Bura isə deyir 6 kök hattı 3'dür. Pifaqordan istifadə edirik. 6 kök hattı 3'ün kvadratı, üstə gəl x'in kvadratı bərabərdir 2x'in kvadratı. 6 kök hattı 3 bizə verir 36 vur 3, 108. Yəni 108 üstə gəl x kvadratı bərabərdir 4x kvadratı. 3x kvadratı 108-dirsə, 108'i 3'e bölsək 36. X 6. Bizdən tərəfi soruşur. Tərəf də 2x-dir. Yəni 2 vur 6, 12. Bu, yəni tutaq ki, qaydanı unutmuşsunuzsa, bu şəkildə hesablayabilirsiniz. Bir dənə nəyi itirməyin? Mən orada nə qeyd elədim? Əgər bu hissə x-dirsə, bu hissəni də x götürün, tərəfi yarı böləcək. Bir də bunun hazır qaydası var. Deməli, bərabər tərəfli üç bucaqda hündürlük bərabərdir mediana, o da bərabərdir tən bölənə. Bunların da tapılma qaydası necədir? A vurulsun, kök hattı 3 böl 2. Yəni, əgər qaydanı əzbər bilirsinizsə, əla tapa bilərsiniz. A vurulsun, kök hattı 3 böl 2 bərabərdir 6 kök hattı 3'e. 1 yazıp çarpaz vursam, yəni A vurulsun, kök hattı 3 bərabərdir 6 kök hattı 3 vur 2'ye. Yəni A kök hattı 3 bərabərdir 12 kök hattı 3. 12 kök hattı 3'ü de kök hattı 3'e bölende her tərəfdən kök hattı 3'ler ixtisar gedir.
tərəf qalır 12. Yenə eyni cavaba gəldik, çıxdıq. Yəni mən ən pis versiyanı düşünürəm. Bunu əzbər bilirsiniz bu düsturu, amma unutmusunuz. İmtahanda unutsanız bu qaydadan istifadə edə bilərsiniz. Tənlik üsulu ilə də həll edə bilərsiniz yəni. Gəldi 25, sayda bir tənlikdir. X-ları bir tərəfə yığırıq, ədədləri bir tərəfə. Yəni 5x çıx 3x, 7 çıx 1. 2x bərabərdir 6-ya, x də bərabərdir 3-ə. Yəni 25-ci testimizin cavabı da oldu C variantı. Bu da bizim oldu sınaq. Bir dəqiqə, sınaq neçə oldu? 5 idi deyəsən. Sınaq 5-in izahı. Növbəti izahlarda görüşərik inşallah. Allah əmanət olun.